mən Taleh Yüzbəyov özləri təşəkkürümü belə yəni bildirmək istəyirəm. Çox sağ olsun qeyd etdiyi Taleh Yüzbəyov şounu tərk edəndən sonra artıq efirdə demişdim bunu. Öz Instagram hesabında xüsusi bir maşın reality şousunun getməyinlə bağlı bir rəy yazdı və orada da qeyd elədi ki, həqiqətən də oyun ilk baxışdan qurma görünsə də oyunda Yəni, mən bildirmişdim ki, orada yəni, bir çox belə fikirlər var ki, oyunu siz idarə edirsiniz və s. kimi. Mən də yəni, dedim, ədalət naminə deməliyəm ki, elə bir şey yoxdur. Murad müəllim həmişə yaxınlaşıb bizə deyirdi ki, mövqeyi bildir. Sən mövqeyi bildirmədikcə tamaşaçılara doğma və maraqlı deyilsən. Yəni, sadəcə bu ifadələri yazmışdım. Bir də istəyirəm indi bir dənə şey ifadə edeyim. Biz Sərxan Kərəm oğlunun çıxartdığı 3 nəfər gəlib bura. Elə bir belə bir fikir yaranır ki, biz gəlmişik Ramin çıxart bizim gözümüzün qabağında görək. Amma qorxuram Ramin sabah olsun, yağımız təhər çalsın. Yəni mən hər dənə elə gəlir ki, maşın şou qutaracaq, dekorasiyalar söküləcək, amma Sərxan bəy burdan heç kəs çıxarda bilməyəcək. Elə bir Sərxan Kərəm oğlu. Bəli, bu persona hər zaman maşın ətrafında əlbəttə çoxlu söhbətlər gedir. Bu bir daha maşına olan xüsusi tamaşaçı tamaşaçı marağından irəli gəlir. Sağ olsunlar, maraq göstərirlər. Amma çox xahiş edirəm, maşın ətrafında danışan insanlar da ədalətli danışsınlar və